Mədə kismə əməliyyatından əvvəl əməliyyata necə hazırlaşmaq lazımdır? Bu, insanın çəkisindən, yanaşı xəstəliklərdən və anesteziya risklərindən asılı olaraq müxtəlif etaplarda ola bilər. Birincisi, əməliyyatdan əvvəl insan buna psixoloji hazırlaşmalıdır. Bilməlidir ki, əməliyyatdan sonra necə qidalanacaq, buna hazırdırmı, bu etapa, bu əməliyyata gedən yolda özünü hazır bilirmi? İkincisi, tənəffüs problemləri varsa onlar aradan qaldırılmalıdır. Üçüncüsü, ürək problemləri, endokrin problemlər və xəstənin çəkisi yüksəkdirsə, müəyyən müddət biz diyetaya xəstəni tövsiyə edirik. O çəkisi müəyyən qədər salır. Qaraciyər ölçüsü böyükdürsə, bunu nəzərə almaq lazımdır. Şəkərli diabeti varsa, həmin şəkərli diabet qabaqcadan korreksiya edilməlidir. Yanaşı dərmanlar qəbul edirsə, həmin dərmanların bəziləri dayandırılmalıdır. Bəzi dərmanlara başlamaq lazımdır. Yəni, bunlar geniş bir hazırlıq təşkil edir və bunun da məqsədi xəstənin əməliyyatdan sonraki sağalmasını yaxşılaşdırmaq, tezləşdirmək, reabilitasiyanı daha tez etməkdir ki, insan əməliyyatdan sonra tez sağalsın və öz həyat fəaliyyətinə tez dönsün. Çalışın həkimin tövsiyələrini əməliyyatdan öncə ciddi riayət edin. Bu da sizin gəzə salmanızı tezləşdirəcək. Sağ olun, sağlığına qalın.